Onlayn öyrənməyi necə öyrənməli? Məlum olduğu kimi, texnologiyanın inkişafı və mövcud şəraitdə hər kəsi onlayn öyrənməyə və onlayn öyrətməyə məcbur edir. Burada iki tərəf var: öyrənən və öyrədən. Hər iki tərəfin diqqət etməsi gərəkən məsələlər nədir? İlk öncə internetimizin internet şəbəkəsinin gücü, dərsə qoşula biləcəyik, qoşula bilməyəcəyik bu məsələni dəqiqləşdirmək. Daha sonra hansı proqramdan istifadə edəcək? Hansı platformada biz dərslərimizi keçəcəyik? Bunu öncədən bəlliqləyib həmişə həmin platformada davam etmək lazımdır. Daha sonra Dərsin dəqiq vaxtının müəyyən edilməsi çox əhəmilidir. Öylədən tərəf nələrə diqqət etməlidir? Dərsdə aktiv iştirak etməyən, dərsə yola verməyə çalışanlar, öncədən müəyyən dili olan valideynlər və özləri xəbərdar edilməlidir. Dərsdə sual-cavab hissəsi, xüsusən ev tapşırıqlarının yoxlanılması, yeni dərs izah edilməsi kimi hissələr öncədən bəlli olmalıdır. Bilinməlidir ki, məsələn 20 dəqiqə bu işlənmə xo'lacaq. Növbəti 20 dəqiqə bu ilə məşğul olacaq. Yəni dərsin içində həm tapşırıq soruşulur, həm də dərs izah edilməlidir. Belə qarışıq olmamalı, çünki biz artıq onlaynıq o tərəfdə də biz bu tərəfdə ki ona görə dərsin keçid hissələri çox dəqiq bəlli olmalıdır. Əntə olsun, əziz müəllim. Nəs mələdi? Bu gün hardayıq? Hansı mövzunu keçiririk? Ev tapşırığı gızlar. Bular xüsusən fığlanmalıdır, xüsusən. Bəzi şahid olduq ki, onlar dərsləri və onlayn dərsləri ya məcburiyyət dəhliyyətə ki, məsuliyyət hiss etmədən qatılıqlar. Onlar yəni ki, əgər bir dəfə deməsəniz, deyəcək müəllim verməmişdiniz, yaddan çıxdı o bu. Öyrənənlər, baxın yəni gəldik bu. Nəyə diqqət et etməlidirlər? Onlar ümumiyyətlə ilk öncə çalışmada ki, video açıq olsun, kamera açıq olsun. Yəni çünki heç olmasa üz təması, göz təması yaradılması, mövzulara hissət olmaq. Çünki kameranı bal na sömmə alıb nə fikirləşir? Yəqin ki, uşaq yatdı, şagird yatdı. Ocaq kameranın açıq olması çox əhəmilidir. Daha sonra müəllimə sizə mütləq sualınız olmalıdır. Yəni necə oldu ki, bir gün, iki gün keçdi, amma sizin heç bir dərsə bağlı sualınız yaranmadı və ya da ki, test təlimində <laughs> qarşılaşdığınız çətinliklər və ya oxtaki öyrənməniz lazım olan hər hansı məsələni mütləq müəllimdən soruşmalısınız. Digər diqqət etməli olduğunuz digər məsələ şəkilin tamamını görmək. Yəni biz hardayıq, hara çatmışıq, nə test işləyirik, nə dərs oxuyuruq. Daha sonra bir önəm məsələsi isə nədir? Siz özünüzə çətin gələn, yadda saxlaya bilmədiyiniz hissələri müəlliminizlə bölüşməlisiniz, sual kimi qeyd edirsiniz. Və onlayn öyrənməyin müsbət tərəflərindən birisi isə, nədir? Təbii ki, biz həmin dərslərdə ə demək ki, daha rahat birə getməyik, vaxtımızı itmir, yorulmuruq, amma e, təbii ki, onlayn olmağın da özünün avantajları, dezavantajları var. Əgər siz nə qədər istəklisinizsə, məsuliyyətlisinizsə, məsuliyyət varsa, müəllimizlə daha həvəsli olacaq. Amma siz dərsləri yola verməyə başladığınızca, bu keyfiyyət başda ümumi olaraq aşağı düşməyə. Ümid edirəm ki, siz dərsləri onlayn öyrənməyin metodlarına diqqət edəcəksiniz. Bundan birsə qeyd eləməkdir. Dərs in başında, ortasında ev tapşırığını mütləq qeyd eləməkdir. Dərs kitabı yanınızda olmadığı nə verilip bulark dairik olaraq bəlliqlənməlidir. Ümid edirəm ki, video sizə fayda olacaq. Növbəti video dərslərdə görüşmək, videolarla görüşmək diləyirəm. Kanalımızı izləyin, ə, abunə olmağı da unutmayın. Çox sağ olun.